keçiddən keçəndə maştağa səməni halva satan bir daha yaras gəldim. Bu halvanın dadına heç vaxt baxmamışam. İstədim ki, alıb dadına baxım. Həm də ki, bu kimi şəxslərə mütləq dəstək olmaq istəyirəm. Hamımızın bir Azərbaycanlı olaraq borcudur ki, belə halal yoldan əl işləri satıb pul qazanan insanlara dəstək olaq. Hava soyuq olmasına baxmayaraq günəşli idi. Ona görə qərarə gəldim ki, Sovetski tərəfdə olan parka gedim. Bu park çox gözəldir, Bakıda ən sevdiyim yerlərdən biridir. Heç ki insanlar buranı da zibilləyirlər. Məncə çox böyük bir faciyadır buranı zibillənməyi. Çünki Bakı kimi sıx bir yerdə belə parkların olması möhtəşəm bir şeydir məncə. Məndə təbii ki, o skamiyaların birində oturub günəşləndim bir az. Amma qərarə gəldim ki, gəlim halvanı evdə yeyim, çayla ləzzət eləyər, dayı belə dedi. Bu arada bu parkda skate parkı da var. Bir anlıq düşündüm ki, necə bloqerlər buranı kəşf eləmiyiblər, gəlib burada şəkil falan çəkdirməyiblər. Çox gözəl şəkil çəkdirmə yerləri var. Halvanı açdım, kiçik bir porsiya olduğumu düşünürdüm, amma doğrudan da yəni kifayət qədər burada halva var. Çox gözəl bir ətri var idi və qatı idi. Yəni qaşıqdan görə bilərsiniz ki, kəsmək biraz çətindir dadı əla idi və tez doyururdu insanı. Halva sevməyən mən hətta bunu yedim, çayla içdim. Səhv eləmirəmsə tərkibində tərxun və ya başqa bir ot var, onun dadını hiss eləyirdim. Dostlar, unutmayın, belə şəxs görəndə mütləq dəstəkləyin.